İnsan təqva yoluna çatmağa mane olan hər bir şeydən insan uzaq olmalıdır. İnsanın təqvaya çatmağa mane olan hər bir şeydən həzər etməlidir. Və günümüzdə də insanı təqvadan uzaqlaşdıran və mane olan şeylərdən Şeyx buyurur ki, ən əzəmətlisi də bizim əlimizdə olan bu cihazlardır. Hansı ki, bütün şərlər də burada cəm olub, bütün pis işlər də hər biri burada cəm olub, şək yoxdur, xeyirlər də var. Allahın müvəffəq etdiyi insan onu xeyrə istifadə eləyir, amma yenə də şər, fitnə yenə də sənin əlindədir, sənin cibindədir. Sən ondan bir yoldan qurtulmalısan. Yəni elə qurtulmalısan ki, özün üçün bir qayda qoymalısan, ondan necə istifadə edirsən, harda istifadə edirsən. Çünki bu əsrin ən böyük fitnələrindəndir. Ən böyük fitnələrindəndir ki, insanın təqvaya çatmasına mane olan ən böyük fitnələrdəndir. Və baxırsan ki, insan deyir ki, təqvaya mane olan şeylərdən bu kimi cihazlarla xəlvətdə o qədər günahlara düşür və Allahın görməsinə o qədər də məhəl qoymur, amma insanların gözündən uzaqlaşdığı zaman, insanların gözündən uzaqlaşdığı zaman bu günahları edir. Və bu günahlara da bugünkü gündə səbəblər çoxdur. Və onlardan biri də, ən böyüyü də elə bu əlimizdə olan cihazlardır. Və şair deyir ki, İzə xələutəd dəhra yəvmən fələ təqül xələutu, vələkin qul əleyyə rəqibu. Deyir ki, əgər bir gün tək qalsan, xəlvətdə olsan, demək ki, xəlvətdəyəm. Özünə xatırlat ki, mənim üzərimdə nəzarətçi var. Və həmçinin Qahtani rəhməhullah Nuniyyəsində deyir ki, وَإِذَا خَلَوْتَ بِر۪يبَةٍ ف۪ي ظُلْمَةٍ وَالنَّفْسُ دَاعِيَةٌ اِلَى الطُّغْيَانِ Deyir ki, bir günahla bir zülmətdə tək qaldığın zaman, nəfsin də səni o günaha dəvət eləyirsə, وَاسْتَحِي مِنْ نَظَرِ الْاِلَٰهِ وَقُلْ لَهَا اِنَّ الَّذ۪ي خَلَقَ الظَّلَامَ يَرَانِ Ve ilahın, Rəbbinin səni görməsindən həya et və denən ki, bu zülməti yaradan Allah məni görür. Bu zülməti yaradan Allah məni görür. Ona görə bu kimi günahlar insanın təqvasını, imanını zəiflətən, azaldan bir şeydir. Və hətta insanın əməllərini batil edən şeylərdəndir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Səubən radiyallahu anhudan gələn əzəmətli bir hədistə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem لَاَعْلَمَنَّ اَقْوَامًا مِنْ اُمَّتِي يَأْتُونَ يَوْمَ الْقِيَامَةِ بِأَمْثَالِ جِبَالِ تِهَامَةَ بِيضًا Mən size, benim ümmetimden olan bir gövm hakkında, gövmler hakkında haber vereceğim. Onlar kıyamet günü dağlar kadar əməllərlə gələcəklər. فَيَجْعَلُهَا اللّٰهُ هَبَاءً مَنْثُورًا Amma deyir ki, Allah-u Teala onların o əməllərini havada uçan toza döndərəcək. Sən təsəvvür elə, insan 5 vaxt namaz, oruclar yerində, hətta gecə namazları, bu qədər əziyyət, ondan sonra qiyamət günü də bu qədər əziyyətdən sonra bu qədər əməllər getsin, heç olsun, Allah qorusun. Və bunu deyəndə Səubən radiyallahu anhu deyir ki, Sifhum lana ve cellihim lana ya Resulallah hatta la nekuna minhum. Deyir ki, ey Allah'ın Resulü, onları bize vesf eyle. Onlar hakkında bize haber ver ey Allah'ın Resulü. Hatta biz onlardan olmayak, özümüz de bilmediğimiz halde. Ve Peygamber sallallahu aleyhi ve sellem der ki, "Eme innahum ihvanukum." Amma der onlara geldikte ise onlar sizin kardeşlerinizdir. "Ve min cildetikum." Onlar sizin kimidirler. وَيَأْخُذُونَ مِنَ اللَّيْلِ كَمَا تَأْخُذُونَ Deyir ki, siz dedi gece namazına durduğunuz kimi onların da gece namazından payları vardır. وَلَكِنَّهُمْ اِذَا خَلَوْا بِمَحَارِمِ اللّٰهِ اِنْتَهَكُوهَا Lakin onlar deyir, Allah'ın haramlarıyla helvette kaldığı zaman o haramları işleyerler. Bu emellerin batıl olan kesler kimlerdi? Allah'ın haramlarıyla başlı başına kaldığı zaman
o haramları Allahın görməsinə məhəl qoymadan sanki insanların görməsi onun üçün daha mühümdür. Ona görə sələflər deyərdilər ki, لَا تَجْعَلِ اللّٰهَ اَهْوَنَ النَّاظِر۪ينَ اِلَيْكِ Allahı sənə baxanlar içərisində ən aşağısı eləmə. Allahı, görünə əzəmətli sözdür, deyir ki, Allahı sənə baxanlar içərisində ən aşağısı eləmə. Yəni, bir insan insanların görməsindən çəkinir Allahın gördüyü və iman gətirir ki, Allah-u Teala onu hər bir yerdə görür. Və o zülməti yaradan Rəbbinin gördüyü yerdə insan Allahın görməsinə məhəl qoymadan günahlar işləyirsə, o zaman Allahı özünə baxanlar içərisində aşağısı hesab eləmiş olur. Allah korusun.